Bakıda və Abşeron yarımadasında iyunun 20-sində hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi günün ikinci yarısında şimal-şərq küləyi ilə əvəz olunacaq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə havanın temperaturu gecə 21-26 dərəcə isti, gündüz 32-37 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Əsasən dağlıq və dağətəyi rayonlarda leysan xarakterli intensiv və güclü olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Havanın temperaturu gecə 20-25 dərəcə isti, gündüz 33-38 dərəcə isti. Dağlarda gecə 10-15 dərəcə isti, gündüz 19-24 dərəcə isti olacaq.